Deməli yoldan keçirdim. Lerik rayon polis şöbəsinin yol patrol xidmətinin əməkdaşları qalıb burada. Azərbaycanda yol polisi nümunəvi hərəkəti ilə diqqəti cəlb edib. Lerik rayon polis şöbəsinin yol patrol xidmətinin əməkdaşı yağışda yola atılan pişik balalarını yoldan çıxarıb. Pişik balalarını atıblar bu yağışda. O, sağ olsun polis əməkdaşı yoldan onları çıxartdı. Bakıda fəaliyyət göstərən 169 nömrəli tam orta məktəbin keçmiş direktoru Pərvanə Əzimova Elm və Təhsil Nazirliyi ilə Bakı Şəhəri üzrə Təhsil İdarəsini məhkəməyə verib. Pərvanə Əzimovanın iddia tələbi işə bərpa və əmək haqqının ödənilməsi ilə bağlıdır. Birinci instansiya məhkəməsinin qərarı Pərvanə Əzimovanı qani etmədiyinə görə Bakı Apellyasiya Məhkəməsinə müraciət edib. Onun şikayətinə hakim Namiq Cəfərovun sədirliyi ilə baxılacaq. Pərvanə Əzimova 2019-cu ildə direktor təyin edilib. 2022-ci ildə tutduğu vəzifədən azad edilib. Mediada Pərvanə Əzimovanın fəaliyyəti ilə bağlı tənqidi yazılara rast gəlinir. Bəzi iddialara görə onun işdən çıxarılması haqqındakı tənqidlərlə bağlı olub.